Bu saçın keratin olduğunu desəm, neçə nəfər inanar uşaqlar. Bu saç uşaqlar keratinli, baxın, adi fenlə belə şişirdirik, şişir, heç bir parıldama yoxdur, başa yapışma yoxdur. Telman usta tərəfindən saçımız kəsilib, açılıb uşaqlar. Möhtəşəmdir, baxın, arxasına baxın uşaqlar. Şişməyi hamısı öz yerində. Qardaş, xoşun gəldi? Tam səmimi. Uşaqlar, yəni hər şey göz önündədir. Yalandan mən videonun üstünə yazmıram. Saçdan seçilmir, nə bilim parıldamır. Bir dənə baxın da, özünüz baxın görün. Burada parıltı, saçdan seçilmə, seçilmək varsa gəlməyin. Yəni bir də ki elə adam var ki, məsəl üçün istəyir ki, saçı parıldasın, nə bilim yapışsın başına. Elə bir şey istəyirsə bizim yanımıza gəlməyin. Bizdə elə bir keratin yoxdur. Gəlməmişdən öncə rezerv eləməniz mütləqdir. Ünvanımız dəyişilməz olaraq qalır. Novxanıda yerləşir.